Ağcabədi rayonunda bir nəfərin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Xocavənd kəndi ərazisində qeydə alıb. Minik avtomobili ilə motosikletin toqquşması nəticəsində motosikletin sürücüsü hadisə yerində həyatını itirib. Qəzada ölən şəxs motosikletin sürücüsü 1982-ci il təvəllüdlü Mübariz Bəhruzoğlu Allahverdiyevdir. Hadisə zamanı xəsarət alan Ağcabədi rayon sakinləri 1965-ci il təvəllüdlü Ədalət Əliyev və 1975-ci il təvəllüdlü Polad İsmailov rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlər ki, yaralının vəziyyətinin ağır olduğunu bildirir. Faktla bağlı araşdırma aparılır. Şamxal Cəlloğlu, Cavrim Əhmədov, Səs TV, Ağcabədi.